Son günlər şəhid Adilov Şirəlinin ailəsi və qudası arasında yaşanan cehiz söz söhbətlərindən istifadə edən bəzi şəxslər Kontakt.com mağazala şəbəkəsinin nüfuzuna ləkə, fəaliyyətinə kölgə salmaq niyyətindədirlər. Bildirilib ki, şəhid və qazi ailələrinin adından sui-istifadə edərək, cəmiyyətdə qərəzli şəkildə yaradılmış çaşqınlığa aydınlıq gətirmək üçün Kontakt.com mağazala şəbəkəsi mətbuat konferansı keçirib. Fəaliyyətdə olduğumuz 20 il ərzində ilk dəfədir ki, ümumiyyətlə bu şəkildə təcili bir mətbuat konferansı keçiririk. 5 ay sonra may ayının 20-si səhv edirəmsə, hər hansı bir şəkildə, süni şəkildə, qərəzli və yaxud məsuliyyətsiz şəkildə bu mövzu gündəmə gətirilir. Və bir neçə mövzuda Kontakt.com ittiham olunur. Kontakt.com-umuz sanki israrla şəhid ailələrinə bu həssas mövzuda maddi maraqlarını yəni güdən bir şirkət kimi qələmə verilir. Yenə də bu mövzuda üçüncü bir tərəf var, şəhidin atası. Şəhidin atasının da Kontakt.com-a bir məhsul üzrə, yəni ki, ödənişləri var idi, kredit məhsulu var idi adına. Həmin şəxs də eyni müvafiq sənədləri qeyd şərtsiz təqdim etdikdən sonra onun da borcları tamamilə sıfırlanmışdı. Yəni, aydın olduğu kimi, belə deyək də, ailənin bütün üzvlərinin Kontakt.com-la bağlı olan yəni, müraciətləri müsbət şəkildə həll olunmuşdu. Yəni, hər hansı bir narazılıqdan söhbət gedə bilməz. Kontakt.com-un ictimaiyyətlə əlaqələr üzrə meneceri Vəfa Rüstəmova deyib ki, şəhid Şirəli Adilovun evindən yataq dəstinin götürülməsi şəhidin qaynanasının israrı ilə həyata keçirilib. Yəni, burada nə borc, nə də hər hansı bir kredit gecikməsindən söhbət getmir. Ancaq şəhid və onun ailəsinin adından sui-istifadə edərək cəmiyyətdə xoşa gəlməz kampaniyalar aparılır. Baxın, şəhid ailələrinin, qazi ailələrinin, qazilərin, şəhidlərin Kontakt.com-da olan borcu qeyd şərtsiz bağlanılır. İndiyənə qədər, bugünə qədər 279 ailənin bəlkə də artıq artıbdır. Çünki bununla bağlı biz dünən bir daha, belə deyək də, cəmiyyətə açıqlama verdik. Bəlkə də artıq yenə də rəqəmlər artıbdır. 279 ailənin dünənə olan məlumata görə 193.307 manat borcu bağışlanılmışdır. Ümumilikdə bu kredit borcundan söhbət gedir. Borc bağışlanıb, üstəlik də məhsullar ünvanda saxlanılıb. Yəni, bu boyda bütün yəni, bu prosesi həyata keçirən, borcları silən şirkət heç bir halda, heç bir halda bir çarpayının, şəhidin iyinin, ətrinin qaldığı bir çarpayını ünvandan götürə bilməz. Bu tam an, yəni ortada manipulyasiyadan söhbət gedir, başqa bir şey ola bilməz. Eyni zamanda qazilərin, şəhidlərin özlərindən əlavə ailə üzvlərinin borclarını bağışlayan, bəlkə də yəni, tək-tük, mən özüm məlumatlı deyiləm, çox nadir şirkətlərdən də siz özünüz də araşdıra bilərsiniz ki, ümumiyyətlə Azərbaycanda hansı şirkətlər şəhid və qazilərin özlərindən əlavə həmçinin ailə üzvlərinin borclarını bağışlayır. Məhsulu istənilən vaxt günü bugün desinlər filan ünvana canla başla bu dəqiqə göndərməyə hazır. Bu məhsul mən özür istəyirəm, əlavə edeyim. Şəhidin həyat yoldaşına aid olan məhsul. Yəni, həmin məhsul üzərində sərəncam vermək hüquqına malik olan şəxsdir, şəhidin həyat yoldaşıdır. Hara istəyəcəksə, orada çatdırılacaq məhsul. Bu məsələlərdə təbii ki, ciddi hüquq pozuntuları var, bir mənalı şəkildə. Kimlər tərəfindəndir? Yəqin ki, həmin şəxslər özləri də bilirlər, çünki bir çoxu qərəzli şəkildə olmuş əməllərdir. Və qanunvericiliyimizin marağında olan haldır ki, qanunu pozmuş, hüquqları pozmuş şəxslər məsuliyyətə cəlb olunsunlar. Bizim tərəfimizdən də tədbirlər görülüb, görülür və görüləcək bu məsələlərlə bağlı. Həmən şəxslərin məsuliyyətə cəlb olunması üçün bu və ya digər şəkildə istənilən addımları, yəni qanunla məyən olmuş addımları atmağa hazırıq, atırıq, bundan sonra davam edəcək. Start verilib artıq və dövlət orqanlarına lazımi sübutlar, sənədlər təqdim olunacaq. Qeyd edək ki, qurum rəsmiləri mağazalar şəbəkəsinin fəaliyyətinə kölgə salan şəxslərə qarşı hüquqi ölçü götürülməsi üçün əməli addımların atılacağını deyirlər.